Hamınızı salamlayıram. Bu gün mən sizə yeni hazırladığım Python proqramını təqdim etmək istəyirəm. Bu Python proqramının işi daxil edilmiş birləşmə üçün molekul kütləsi hesablamaqdır. Düzdür, hələlik bəzi birləşmələr üçün molekul kütləsi hesablaya bilir. Məsələn, hesablayır binar birləşmələr üçün, H2O2 hesablayır, CO2 kimi molekullar üçün ya da H2O kimi molekullar üçün. Bir də hesablayır H2O2 kimi molekullar üçün. Amma digər molekullar üçün hələ hesablaya bilmir. İndi gələcəkdə əlavə kodlar yazıb onun imkanlarını genişləndirmək olar. Mən istəyirəm ki, sizə birinci proqramın necə işlədiyini göstərim. Proqram sizə deyir ki, birləşmənizi daxil edin və birləşmənin simvolları arasında boşluq işarəsi qoyun. Bu nə deməkdir? Deyir ki, məsələn, siz hidrogen peroksid daxil eləyəcəksinizdə, bu zaman H-ı yazın, boşluq qoyun, 2 yazın, boşluq qoyun, oksigen yazın və boşluq qoyub 2 yazın. Bu boşluqlar proqramın özündə müəyyən mənaıya sahibdir və bunun sayəsində proqram başa düşür ki, siz hansı formulu daxil etmisiniz. Mən enter basdığım zaman hidrogen peroksidinin molekul kütləsi 34 çıxır. Bu cür başqa nümunələr də eləyib özünüz yoxlaya bilərsiniz. Mən isə keçmək istəyirəm proqramın gövdəsinə və izah eləmək istəyirəm ki, bu kodlar Burda necə işləyir və necə onlar molekul kütləsini hesablaya bilirlər. Gördünüz ki, burada mənim bir lüğətim var. Lüğətin içərisinə müxtəlif kimyəvi elementlər yerləşdirilib. Burda fikir verirsiniz sizə. Həmin kimyəvi elementlərin simvolları və kütlələri var. Və simvola əsasən proqram kütləni tapır və hesablamada istifadə edir. Burda sonra indeks var. İndeks yerinə 1-dən 9-a qədər ədədlər yerləşdirilib. Bunu niyə elədik? Çünki Daxil edilən input string kimi gəlir və string kimi gələn inputu hesablamalarda istifadə etmək olmur deyə, yəni yoxlamaq olmur deyə. Ona görə də burada bir tuple əlavə etdim və tuple-ın içərisinə yerləşdirdim indekslərimi və sonra proqram soruşur ki, əgər element tuple-ın içərisindən çıxsa, deməli o indeksdir. Bu cür indeks olub-olmadığını təyin eləyir. Ondan sonra bura input hissəsidir, bunu bilirsiniz. Yəni inputu çağırır, ondan sonra inputu siyahıya çevirir. Burada split funksiya metodundan istifadə edib Biz həmin o inputu siyahı şəklində göstərdik. Və bundan sonra mənim molekul kütləsi hesablamaq üçün 3 üç dənə fərqli, deməli, funksiyam var. Deflə onları təyin etmişik, deflə funksiya təyin etməyəyiniz ki, bilirsiniz. Bunların hər biri başqa bir tip molekul üçündü. Məsələn, burada birincisi binar molekullar üçündü. Məsələn, H2, O2 bucür. İkinciləri deməli 3 üç elementlər üçündü. Burada element index element, yəni məsələn H2O bucür olanda Bu funksiya yalnız 2-də olunur. Burada isə başqa biri var. Burada isə element element indeks. Məsələn CO2 bu cür olanda da bu funksiya işə düşür. Burada isə başqa biri var. 4 e, simvollar üçün. Məsələn H2O2-ni yazanda bu işə düşür, bu hesablayır. İndi gəlin baxaq, proqram necə qərar verir ki, hansı funksiya işə düşməlidir və hansı hesablamaya aparılmalıdır. Bunu eləmək üçün mənim burada bir if box'um var. Həmin e, if blokunun çərçivəsində öncəliklə yazılıb ki, əgər daxil edilən e, formuldakı simvolların sayı 5-dən böyükdüsə, yəni bu yuxarıdakıların heç birini bura tətbiq etmək mümkün deyilsə, bu zaman deyir ki, mən bunu hələ bilmirəm. Bu cavabı qaytarır sizə. Və burada aşağıda elif, yəni digər hallarda, burada fikir verirsiniz sizə, əgər listəkdəki elementlərin sayı 2-dirsə, deməli bu binar birləşmədir. Məsələn H2O2 bunu təyin edir. Binar birləşmədirsə, o zaman başlayır buradan hər bir parametri özü seçməyə, burada fikir verirsiz sizə lüğətə gedir, lüğətdən elementi alır, gəlir. Bunları yəqin ki, bilirsiniz, diqqətlə baxa bilərsiniz bura. Bundan sonra e, gəlir, bax bu funksiyalardan birini çağırır, fikir verirsiz sizə. Burada iki elementli funksiyamızı, hansı ki, H2O2 cibli molekulların kütləsini hesablamaq üçün lazımi idi. Onu çağırır və onun köməyi ilə molekul kütləsini hesablayır və printə verir. Bundan sonra funksiya baxır, əgər elementdəki ə e, belə deyək, hansı elementlərin sayı 3düsə, məsələn H2O ya da CO2 tipli bir molekul daxil edilibsə, bu zaman o listin birinci elementi ilə baxır. Əgər listin birinci elementi, yəni listlərdə 0 1 2 deyə getdiyi üçün, bu H2O formulunda 2-yə uyğun gəlir o 2-yə baxır, görür ki, 2 indekslərinin sıyasındadırsa, deməli ikinci simvol indeksdir. Məsələn, bu H2O tipli bir molekula ola bilər. Bu zaman ona bu funksiyanı tətbiq eləyir, parametrlərini daxil eləyir və funksiya ilə molekul kütləsini hesablayır. Ondan sonra burada növbəti e, elif blokunda yenə də 3 element olduğuna baxır və yoxlayır yenə də birinci elementi. Birinci elementə baxır, görün bu integerdirmi? Əgər birinci element integer deyilsə, yəni bu H2O deyil də CO2-dirsə, ikinci elementə baxır. Burada məsələn H2O olanda ikinci element integer olmur. Ya da CO2 olanda ikinci indeks integer olur. Eee bunu bilirsiniz. Yəni listəki nömrəsi ilə təyin edir onu. Və bunun sayəsində gəlir başqa bir funksiyanı tətbiq eləyir və bununla da hesablamasını aparır çıxır başa. Və nəhayət baxır listəki element sayına. Əgər element sayı listə 4-dürsə, bu zaman tamamilə başqa bir proseduru icra edir. Bu zaman yenə də elementlərini, yəni belə deyək, datalarını tapır, topluyor və bunun nəticəsində H2O2 tipli molekullara uyğun gələn hesablamanı aparır. Məsələn, element 1, indeks 1, element 2, indeks 2 deyə hesablayır və nəticədə cavabı print eləyir. Belə bir kod bloku idi və ümid eləyirəm ki, həvəskar Python öyrənənləri üçün faydalı olar. Gəlmişəm mən də həvəskar bir tələbəyəm. On görə də belə kodlar yazdıqça sizinlə də paylaşıram. Rəy bölməsində nə isə müzakirə etmək istəsəniz və ya koduma hansısa bir düzəlişlər və ya təkmilləşdirmələr etmək istəsəniz, sevə-sevə sizinlə müzakirələrə qoşulmağa hazıram. Ə diqqətiniz üçün təşəkkür eləyirəm. Sağ olun.